Daxili İşlər Nazirliyi dünən qadına sən də, ərin də dovşansız deyən polislə bağlı açıqlama yayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfo-ya bildirilib ki, iyunun 7-sində Yasamal rayonunda gücləndirilmiş karantin rejiminin nəzarəti həyata keçirən polis əməkdaşlarının üzərlərinə məhşət əşyaları atanlar saxlanılarkən çəkilmiş video görüntülər araşdırılıb və bu zaman əməkdaşlardan birinin bir qadınla yüksək səs tonunda danışaraq onun həyat yoldaşının ünvanına yersiz ifadələr işlətməsi müəyyən edilib. Bu da bağışlanmaz hal kimi qiymətləndirilib. Həmin qadın Bakı şəhər Baş Polis İdarəsindən dəvət edilib və ondan üzr istənilib.